Azərbaycanın birinci vitse-prezidenti birinci xanım Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva Fransanın paytaxtı Parisdə Azərbaycan cüdoçusu Zelim Kotsayevin Olimpiya oyunlarının qalibi olması ilə bağlı paylaşım ediblər. Qeyd edək ki, 100 kilogram çəki dərəcəsində mübarizə aparan Zelim Kotsayev finalda Gürcüstanlı İlya Sulamanidzeyə qalib gələrək Olimpiya çempionu olub. Parisdə keçirilən Olimpiya oyunlarına görə Eiffel qülləsi ərazisində Çempionlar Parkı yaradılıb. 9 gün ərzində fəaliyyət göstərəcək bu parka giriş pulsuzdur. Yaradılmasında məqsəd azarkeşlərin və jurnalistlərin idmançılarla görüşünü asanlaşdırmaqdır. Çempionlar Parkında 1200-ə yaxın medal qazanmış idmançılar olacaq. İdmançılar arasında Olimpiya çempionumuz olan Hidayət Heydərov da yer alır. O sevənləri ilə görüşərək avtoqraf verib və fotolar çəkdirib. Thank you.